Hoşgörülü meydan tenyen örgüsü tamaşaçıları, bugün biz ölkədeki iqtisadi durumdan, bank sektorunun vəziyyətindən danışacağıq. Əsas bu söhbətə ləvaz verən amil isə Mərkəzi Bankın İdarə Heyətinin rəhbəri Elman Rüstəmovun Milli Məclisdə sonuncu açıqlaması idi. Həm söhbətimiz isə iqtisadçı Qadir İbrahimdir. Hoşgörülü Qadir bəy. Qadir bəy, Elman Rüstəmovun bəyanatından sonra öz profil səhifədə belə bir cümlə yazdınız. Azərbaycan 90-cı illərin əvvəllərinə qayıdır. İqtisadi baxımdan yəni. Bəlkə bunu açıqlayasınız. Nə gözlənir 90-cı ildən iqtisadiyyatın əgər qayıdırsa? Bilirsiniz, yəni 90-cı illərin Azərbaycanı ilə indiki Azərbaycanda kifayət qədər fərqlər var, ancaq oxşar cəhətlər də var. Yəni oxşar cəhətlər nədən ibarətdir? Azərbaycanda 90-cı ilin əvvəlində SSR dağılımdan sonra Azərbaycanda real sektor çöktü. Yəni büdcə boşaldı. Eyni situasiyada yəni indi yaranır. Neftin qiymətinin azalması ilə bağlı Azərbaycan kərləri kəsin-kəşildə azalır. Eyni zamanda real sektor olmadığına görə iqtisadiyyat sökür, tömürki iqtisadiyyat sökür. Yəni son 3 ayın statistikası, rəsmi statistikası hətta bu şeyləri grafikdə tutaq ki, yanvar ayının, təkcə yanvar ayının nəticələrinə görə Azərbaycanda ümumi daxili məhsul 18% azalır. Sonra birinci iki ay nəticələrinə görə Azərbaycanın ixracı kəskin şəkildə azalır, parası 40%-a yaxın. Əvvəzində ixal 38% artıb. Yəni bu onu göstərir ki, Azərbaycanın vəziyyəti yəni yaxşı deyil. Belə deyək ki, pozitiv bir tendensiya yoxdur. Amma özür istəyirəm, həm prezident, həm hakimiyyəti dəstəkləyən deputatlar həmişə 53 milyardın maliyyə yastığından danışırlar. Mənə də elə çox maraqlı gəlir ki, bu 53 milyard maliyyə yastığı nə oldu? Yəni, bu hökumət hətta bir il dözə bilmədi. Neftin gəlirlərin azalmasına bir il dözə bilmədi. Ki, mən hətta fikirləşirdim ki, ən az hökumət bir il duruş gətirə biləcək bu maliyyə resursları ilə. Ancaq indi bəlli olur ki, hökumət bizim düşündüyümüzdən də qat-qat hazırlıqlıymış bu böhrana. Nədə göstərir bu özünün əlamətlərini? Bir də devalvasiyada özünü göstərdi. Yəni 35%-lik, 33%-lik devalvasiya MDM məkanında ən yüksək göstərici idi. Hətta Rusiyanın özündə belə son 8 ayda rublu 8 ay ərzində rublun devalvasiyası 60%-a yaxın olub. Ancaq Azərbaycan birdən-birə cəmi bir gün üzündə 33%-lik devalvasiyaya getdi. Bu onu göstərir ki, ölkənin maliyyə resursları yetərincə deyil, ölkənin real sektoru yetərincə inkişaf etməyib və hökumət manatı qorunmaq üçün əlavə vasitə xərcləmək istəmədi. Çünki bu vəsait məhduddur və tükənməyə doğru gedir. Düzdür, hökumət deyir ki, bizdə 53 milyardlıq maliyyə yastığı var, ancaq vəsaitlərin böyük bir hissəsi neft fondundan cəmlənir. Neft fondunda vəsaitlərin əksəriyyəti daşınmaz əmlaka yönəlib, xaricə daşınmaz əmlakın alınmasına, yəni qiymətli kağızlara yönəlib və yaxud uzun müddətli idarə etməyə verilib. Yəni bu baxımdan həmin 53 milyard nağd vəsait deyil. Deyək ki, real vəsait deyil ki, bunu gün hesabdan çıxarıb parasa yönləndirəsən. Yəni bu baxımdan hökumətin maliyyə vəsaitləri, ümumiyyətlə Azərbaycan dövlətinin maliyyə vəsaitləri yəni qeyd olunandan qat-qat azdır. Yəni əslində devalvasiya haqqında qərar da onu göstərdi. Elman Rüstəmovun sonuncu bəyanatı isə göstərdi ki, hökumət ümumiyyətlə manatı qorumaq niyyətində deyil, buna heç bir resursu yoxdur. Yay aylarında artıq üzəl məzənnə prosesi başlayacaq. Olimpiyadan sonra göstərdi. Olimpiyadan sonra təbii ki, çünki hökumət olimpiyada qədər imkan daxilində çalışır ki, vəziyyəti inzibati resurslarla da olsa nəzarətdə saxlaya bilsin, yəni xüsusi bir əgər fosmojör situasiya olmasa hökumət yəni ki, buna nail olacaq. Ancaq olimpiyadan sonra artıq hökumət müəyyən iqtisadi islahatlara getməyə məhkumdur. Yəni bunu Azərbaycan indiki düşdüyü böhran vəziyyəti diktə edir. Çünki Azərbaycanda sürətlə böhran simptomları yaranıb. Gəlin konkretləşirək. Nələr eləməlidir? Hansı variantlar var? İslahatlar hardan başlamalıdır? Bilirsiniz, yəni xarici strukturunun statistikası da göstərir ki, ölkənin demək olar ki, ixracat potensialı yoxdur. Hazırda ixracatın strukturunda 85% neft və ya neft məhsulları təşkil edir. Qalan əslində bu
qiymətlər yüksək olanda 93% tüket məhsullarının çəkisi, qiymətlər eləndən sonra bu 85% idi. Qalan sektorlar da tutaq ki, meyvə-tərəvəz ixracı ümumi ixracın 1%-ni təşkil edir, hətta ondan da arasından. Tutaq ki, metal ixracı filan, bunlar ham... Əksər, Azərbaycan ümumiyyətlə bütün ixracı xam mal üzərində qurulub. Yəni, İstehsal yoxdur, yəni, manatın dayanaqlığı yoxdur. Bəli, bəli, biz Avropaya, dünya bazarına, MDV bazarına hansısa brend məhsulları çıxartmırıq. Yəni, bu çox ciddi problemdir. Və bu ciddi problem onunla bağlı ki, özgədə rəqabət mühiti yoxdur. Yəni, həm idxalda, həm istehsalda olan monopoliyalar ölkənin real sektorunu inkişafdan saxlayıb. Onda Qadir bəy, kəndə altıncı sual çıxır. Hakimiyyət, məmur oliqarxiyasının yaratdığı monopoliyadan qurtula biləcək mi? Onları aradan qaldıra biləcək mi? Mənə gəlir ki, hökumətin başqa yolu da yoxdur. Burada iki variant var. Ya daha represiv bir idarə etmə sistemi yaratmaq, yəni bütün narazılıqları inzibati yolla, represiv metodlarla qarşısını almaq, yəni bu da mümkün deyil, müəyyən şeylər, səbəblər və qulaq da bu məsələyə qayıdacaq. İkinci məsələ oldu ki, hökumət iqtisadi islahatlara gedir, iqtisadi liberallaşdırmaya gedir daha doğrusu. Bu liberallaşdırmanın özündə də göstərə bilər. Hazırda hakimiyyət orqanlarında, hakimiyyətin üst qatında gömrük xidmətinin, gömrük yüklərinin bəyan edilməsinin asan xidmət verilməsi üzərində iş gedir. Yəni belə bir söhbət var və böyük ehtimalla olimpiyadan sonra gömrük sisteminin şəffaflaşmışı prosesindən başlanırsa, bu proses artıq müəyyən hazırlıqlar da görülüb. Bu, əslində, ölkənin iqtisadi sektorunda inqilabı dəyişiklik deməkdir. Bu, artıq ixal monopoliyasının aradan qalxması deməkdir. Hökumət buna getməyə məhkum olur. Nəyə görə məhkumdur? Birincisi, Azərbaycanın dövlət büdcəsinin gəlirləri kəskin şəkildə azalır. İndiki neft qiymətləri ilə Azərbaycanın dövlət büdcəsi ilin axırı təxminən 1-6-7 milyardlıq kəsirdən başa vuracaq ilin büdcəsini. Yəni bu büdcəyə əlavə vasitələr beləmək lazım. Büdcəyə əlavə vasitələr də qaynaqlardan bir də gömrükdə gizlədilən vəsaitlərin büdcəyə yönəlməsi ola bilər. Bu təxminən hesablamalara görə ildə bir ən azı 3-4 milyard manatlıq əlavə vəsait deməkdir dövlət büdcəsinin. Bu məsələnin birinci tərəfi. İkinci tərəfi də ki, Azərbaycanda məşğulluq problemi əsasən, yəni büdcə sektorundan kənar investisiya layihələri hesabına həll olunur da, yollar çəkilirdi, müəyyən təmir tikintiləri aparılırdı, müəyyən və hansı ki insanlar həmin prosesdə cəlb olunmuşdular. İndi neft gəlirlərin azalması ilə bağlı həmin investisiya layihələri demək olar ki, bir azı hamısı dayandırılacaq. Xırda istisnalarla, düz istisnalarla. Və belə bir vaxtda əhalinin məşğulluq problemini həll edilməsi ancaq liberal islahatlardan keçir. Yəni, müəyyən iqtisadi liberallaşma olmalıdır ki, insanlar özləri bizneslə məşğul ola bilsinlər və həmin həm büdcəyə basit əlavə cəlb edilmək mümkün olsun, həm də insanların məşğulluq problemi həllini tapsın. Siz dediniz, həm iqtisadi liberallaşma və represiya haqqını toxundunuz, amma son gündən məlumat alır və mətbuatı çoxlu məlumatlar daxil olur ki, sahibkarlara qarşı güclü təzyiqlər var. Olimpiyadanın bağlı onlardan rüşvət alınır. Verməyənlər isə belə bir məlumat həbsdə olur, həbsdə olmaz var hətta. Hətta məhkəmədə işlər gedənlər var. Amma təəssüf ki, sahibkarlar bu məsələni mətbuata deyilmirlər. Sadəcə məlumatı anonim şəkildə deyirlər. Və bu kütləvi xarakter alır. Bu hansı yolun olduğunu göstərir. Yəni, mən qeyd etdim kimi, hökumət hələ ki, olimpiyadaya qədər inzibati resurslardan istifadə eləməklə həm olimpiyada xərclərini qarşılamaq, həm də ilki iqtisadi sektorda olan status quo-nu saxlamağa çalışırlar, hansısa formada. Və hökumətin əsas addımları olimpiyadan sonra başlayacaq. Və olimpiyadan sonra, bilirsiniz, müəyyən pozitiv nümunələr var ki, hökumət gömrük sisteminin şəffaflaşdırılmasına gedə bilər. Tutaq ki, asan xidmət yaradıldı. Asan xidmət modelinin tətbiq göstərdi ki, bu cəmiyyətdə cəmiyyət üçün hamının qəbul etdiyi standartlar qurmaq mümkündür. Yəni, hamının tabi olduğu. Asan xidmətlər varlığı da gəlir, kasıb da gəlir, imkanını da gəlir, imkansı da gəlir. Ancaq ümumən prosesdən razı qalmır. Razı qalır. Çünki hamının tabi olduğu, hamı üçün bərabər olan standartlardır. Yəni, həmin standartları gömüşə tətbiq edilsə və bu Azərbaycan iqtisadiyyatına böyük bir faydalar gətirəcək. Ama bütün hallarda Qadir bəy, yenə də hər bir evrəliyyətə addımdan sonra yeni bir addım gözlənilməlidir. Məsələn, iqtisadi liberallaşma mütləq məhkəmə sistemində dəyişiklikləri zəruridir.
Yazılaşıcılık fikrindir. Təbii ki, ancaq bu növbəti mərhələdə bu məsələ aktuallıq. Bütün bunlar hakimiyyət gedə bilər mi indiki oligarxiya sistemində? Yəni artıq yaranmış situasiya onun tələb edir ki, oligarxiya siyasi hakimiyyətdən bir qədər uzaqlaşdırılsın. Onda İlham Əliyev komandasının bir 60-70% dəyişməlidir, yeni simalar yaradır. Təbii ki, mən hesab edirəm ki, əgər gömrük sistemi şəffaflaşdırılsa, gömrük monopoliyalardan qalxsa, bu təkcə iqtisadi sektorda yox, siyasi sektorda da, yəni hökumətin komandasında da ciddi dəyişikliklər səbəb olsa, yəni müəyyən oligarxiya siyasi hakimiyyətdən uzaqlaşdırılsa, yəni artıq bu əksin eyni vaxtda həm gömrük liberallaşdırılmasına gedib, həm də həmin oligarxiya sistemi saxlamaq mümkün deyil. Və bu situasiyada kasıb əhali deyilməli, çünki müxtəlif fikirlər yayılır. Qiymətlər artacaq, xüsusən də mənzil bazarında, daşınmaz əmlakdə, maşınlarla, ondan sonra ərzaqların qiyməti qalxacaq. Bu məsələlərə necə aydınlıq gətirir? Doğrudan mı bir informasiyanın əsası var? Bilirsiniz, azıqdan böhran dövrlərinin özünün qanunları olur. Həmin qanunlara görə də qeyri-ərzaq sektoru istisnə olmağının bütün qeyri-sektorlarda qiymət azalmaları baş verir. Yəni bu bütün sistemlərdə, siyasi quruluşdan olmayan bütün iqtisadi sistemlərdə bu aktual məsələdir. Yəni biz ən azı 90-cı illərin əvvəlin yəni qayıtmaq istəyirəm, onda mənzillərin qiyməti demək olar ki, dəyər dəyməzdən dökmüşdür. Və ya avtomobillərin qiyməti kifayət qədər azalmışdır, məktəb texnikasının qiyməti kifayət qədər azalmışdır, mebel məişət texnikası kifayət qədər azalmışdır. Hansı müəyyən inkişaf mərhələsindən sonra həmin məhsulların, belə deyək ki, ən maşın qiyməti qalxır. Konkret iki situasiyada evlərin qiyməti, mənzillərin qiymətinin, ümumiyyətlə daşınmaz əmlakın qiymətinin artacağı ilə bağlı məlumatlar hamısı mənə gəlir ki, aldatıcı informasiyalardır. Bunlar müəyyən maraqlı qruplar tərəfindən dövrəyə buraxılır. Müəyyən bazarda qiymətləri hansı həddə qədər saxlanmaqda maraqlı olan qüvvələr var. Azərbaycanda mənzil bazarı konkret olaraq desək, bundan sonra heç vaxt bahalaşmayacaq. Və bunun da səbəbləri var. Azərbaycan mənzil bazarının 3 əsas alıcı qrupu vardır. Bunun birinci qrupu daha çox Bakıda bu qrup aktiv idi. Daha doğrusu onu aktiv vəzifədə saxlayırdı. Bu məcbur aldılar bu qrupu idi. Yəni insanların hansısa söküntü layihəsi çərçivəsində mənzilləri sökülürdü, onlara kompensasiya verilirdi. Həmin insan da təbii ki, haradasa mənzil almalı idi, mənzil problemini həll etməli idi. Yəni bu məcbur aldılar qrupu idi. Və bu son, belə deyək ki, 7-8 ildə həmin söküntü layihələri hesabına böyük bir alıcı qrupu yaranmışdı Azərbaycanda, xüsusən də Bakıda. Və həmin alıcı qrupunun yaranması daşınmaz əmlakın qiymətinin artmasını stimullaşdırırdı. Belə deyək ki, qış bulvarı arasında sakinlərin köçürülməsi, Dərnəgüldə sakinlərin köçürülməsi, Ağşəhər çərçivəsində və sonunda Sovetskidə, harcada Sovetskidə işlər dayandırdı, varlığı ilə insanlar köçürüldü. Və belə deyək ki, inqilab kisəsində söküldü işlə, atamışların sökülməsi və çoxlu sayda adlarını səkmədik, başqa lahiyyət səhvdən insanların köçürülməsi və bazarda məcbur alıcılar qrupunun yaranmasına səbəb olmuşdur. Amma onlar kifayət qədər böyük bir qrupudur. İndi həmin lahiyyədən dayandırıldıqdan sonra həmin qrup artıq bazarda yoxdur. Yəni Rusiyadakı Azərbaycan, Rusiyadakı... Bu ikinci qrup və Rusiyada işləyən Azərbaycanlılar və Azərbaycana daşınmaz əmlakın yatırım edirlər. Haradasa ildə təxminən 4-5 milyard dollar. Təkcə Bakını yox, bütün Azərbaycan daşınmaz bazarından yatırımlar edir. Tox ki, kimsə özünü atasından, anasından, qardaşından, bacısından ev mənzil alırdı, özü üçün mənzil alırdı. Və yaxud ki, əvvəldə olan vəsaiti bir neçə mənzilə qoyurdu ki, daşınmaz əmlak kimi bu mülkiyyətində olsun. Həmin qrup da artıq sıradan çıxıb. Üçüncü qrup, iri dövlət sifarişlərində işləyən və yüksək gəlir əldə edən vətəndaşlar qrupu var idi. O, belə deyək ki, övmü... Paketlə maaş alanlar deyirsən? Tək paketlə maaş alanlar mən deməzdim. Yəni ki, o həmin o bir... O kateqoriyada var, ancaq ki, hansısa dövlət, iri dövlət sifarişində işləyən menecerlər var idi, yəni mühəndislər var idi, hansı ki, kifayətlə yüksək gəlirlər əldə edirdilər. Və həmin qrup da artıq dövlət sifarişlərindən, həmin dövlət sifarişləri artıq azaldığından, Alibiyyəndən sonra demək olar ki, dayanasaqından həmin qrup da artıq mənzil almadan belli deyilir. Qalır bazar, mənzil bazarı belə dəyişdaşılmadan bazar Azərbaycanda artıq sərbəst bıraxılır. Və bu baxımdan təbii ki, qiymətlər
ve çok kesin şekilde yakın bir neyse ay arasında uzlaşasın. Kadir Bey, nihayet sona gelen geçim olarak siz çıkışta öyle bir fikir işlettiniz, böhran dövrü. Azerbaycan demiyorlar mı ki artık böhran dövründedir ve bunun neticelerini ne gözlenir son olarak? Hele ne ki pasif böhran, böhran dövrüdür. Yani insanlar kütlevi şekilde iktisarlara gelir, yerler azalır, kıymetlerin kapılması, erzik mahsullarının kıymetinin kapılması ve devalvasiya, müəyyən gelirleri artık belə deyək ki, azaldı. Yani nominal olarak gelirler kalır. Daha ki, ayda 1000 manat kazanan ama yeni 1000 manat kazanansalar da kıymetler onun gelirlerinin, yani real gelirlerinin azalmasına təsir edilir. Ancak o böhran dövrlerinin ümumiyyətlə bir xarakterik cəhəti var. Böhran dövrləri birinci 6 ayda, 7 ayda və yaxud 1 ildə. Məsələn, SSR-də böhran faktorlar 90-cı ildə başlamışdı, ancaq onun real təsirləri 91-ci ilin axırlarından üzə çıxmağa başladı. Yəqin altı Avropa oyunlarından sonra aktiv... Yəni, mən ilin axırına qədər belə deyək ki, ilin axırına yaxın, ilin sonuna yaxın o aktiv böhranlar arasında gələcək, hansı ki, dövlət, iri dövlət sifarişləri tamamilə dayanacaq, ixtırlar daha kütləvi xarakter alacaq, ölkənin neft yarıları. Ben burada bir vacib məqama toxunmaq istəyirəm. Azərbaycan hökuməti artıq dövlət xərclərinin optimallaşdırılmasına getməlidir. Bu dövlət xərclərinin optimallaşdırılması yeni işsizlər qrupunun yaranmasına gətirib çıxaracaq. Yəni bildiyimiz kimi iri böyük neft yarıları dövründə Azərbaycan icra strukturları kifayət qədər genişlənmişdi. İstəyir icra hökumətləri, istəyir mərkəzi icra strukturları. İndi onların hamısının optimallaşdırılması variantları nəzərdən keçirilir mənim bildiyim qədər. Və buna da getməlidir, çünki Azərbaycanın dövlət xəstələri kifayət qədər nəhəng xərclərdir. Yəni, inzibati binaların təmir tikintisindən tutulmuş dövlət quruluşlarına ayrılan bahalı avtomobillər, belə deyək ki, xüsusi mebel avadanlıqlar, həmin xidmət otorlarının hansı ki, təhsilatı ilə bağlı məsələlər. Yəni, kifayət qədər nəhəng xərclərdir, hökumət artıq dövlət xərclərində optimallaşdırılmasına getməlidir və burada ən azı bir 10-15, bəlkə də daha çox dövlət qulluqçuları xisar ediləcək. Mən bunu gözləyirəm təbii ki. Yəni, bu biz elə məsələlər var ki, hökumətin iradəsindən kənar məsələlərdir. Əgər neft gəlirləri azalıbsa, ölkənin neft gəlirləri azalıbsa, hökumət harcı vəziyyətindən çıxış yolu axtarmalıdır, tapmalıdır, bu hökumətin borcudur. Və ikinci bir məsələ var ki, neft gəlirlərinin azalması qeyri-neft gəlirlərinin azalmasına təsir edir. Tutaq ki, biz deyək ki, tikinti sektorunda İri dövlət özəl şirkətləri ilə layihələr həyata keçirirdi. Gilan Holding, Paşa Holding və başqa iri holdinglər. O həmin dövlət vəsaitin mənbəyi də yəni neft pulları idi. İnvestisiya layihələri idi. Hansı ki, həmin investisiya pulları neft pulları hesabına maliyyələşirdi. Yəni onların gəlirləri də hardasa neft pullarından qaynaqlanan bir gəlirlərdir. Həmin iri layihələrin dayandırılması o deməkdir ki, qeyri-neft sektoru üzrə də büdcə daxil olmalı, büdcə vergilər azalacaq. Çox sağ olun Qadir Bey, təşəkkür edirəm. Medium TV-nin bana olduysun. Hörmətli tamaşaçılar, bu günləri Qadir İbrahimlə, iqtisadçı Qadir İbrahimlə biz ölkədəki iqtisadi situasiyanı müzakirə etdik. Əgər hökumət tərəfdən kiminsə, hansısa deputatın, iqtisadçının mövqeyi işıqlandırmasını istəyirsə, buyursun, Medium TV-nin efiri onun üçün açıqdır. Təşəkkür edirik.